Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Haqqa doğru verilişi efirdədir. Bugün biz alın yazısı haqqında söhbət aparacağıq. Qonağımız ilahiyyatçı Rövşən Abdullaoğludur. Xoş gəldiniz, Rövşən müəllim. İslamda alın yazısı var mı? İslam alın yazısı anlayışını qəbul edir mi? Maraqlı bir mövzudur. Həqiqətən, bəlkə də deyərdim ki, bütün tarix bu aktual olan bir mövzudur. İnsanlar həmişə fikirləşiblər ki, görən, mən öz həyatıma nə qədər hakimim, nə qədər həyatımı dəyişə bilərəm, gələcəyim nə qədər məndən asılıdır. Bunu filosoflar da müzakirə ediblər, psixoloji bir mövzudur eyni zamanda. Bir tərəfdən də teoloji, dini mövzudur. Yəni, əsrlərdir aktuallığını itirmiş. Bəli, bu heç bir zaman aktuallığını itirməyən mühüm mövzulardandır. İslam alın yazısının varlığını qəbul edir. Bəli, dini mövzu. Bu mövzuların fəlsəfi tərəfindən bərabər dini tərəfini var. Biz dinə baxanda görürük ki, Allah Teala insana verilmiş ən böyük neyməti onun öz işlərində azad olmağını göstərir. Yəni, insanın müstəqil olmağı, azad, şuurlu bir varlıq olmağı insana verilmiş ən böyük neymətdir. İradə azadlığı. İradə azadlığı. Əgər mən iradəli bir varlığamsa, bu da din tərəfindən böyük bir neymət kimi dəyərləndirilirsə, deməli, bu fikir həyatımın tamlığı ilə başqa amillərdən asılı olmaq fikri ilə ziddiyyət təşkil edir. Çünki mən iradəli bir varlığam, öz yollarımı öz istəyimlə seçirəm. Bu, önəmli bir məsələdir. Yaxşı, bu fikir nəyə görə bəzən dinlə əlaqələndirilir? İnsanın alın yazı mövzuları və yaxud da ki, gələcəyimizin bizdən asılı olmamaq mövzuları bir çox hallarda bəzi hədis və ayələrin təfsirindən çıxardılır. Ona görə bu, əslində, yanlış anlaşılmadan irəli gəlir. Quranda və hədislərdə alın yazısı ilə, taleyimizlə əlaqəli bəzi mətləblər var ki, insanlar bunu düzgün anlamırlar. Elə bilirlər ki, din burada alın yazısını qəbul edir. Əslində, dini yanaşmada qəbul etmir. Bəli, əslində, dini yanaşmada bizim işlərimiz özümüzlə əlaqəlidir. Əgər cənnət və cəhənnəm kimi saadət və bədbəxtlik yolu varsa, deməli, bu yolun qarşısında olan insan üçün bir seçim də verilib. Əgər belə olmasaydı, ahirətdə insanlar Allaha etiraz eləyərdilər ki, sən nəyə görə məni cəhənnəmə apardın? Əgər hər şey səndən asılı idisə, və mən sadəcə yazılanı yaşadımsa, bəli, yazılanı yaşadım, bir ssenari mənim üçün cızılmışdı və mən bu ssenaridə pis rolu aparan bir personaj kimi təqdir olunmuşdursa, taleyim belə gətirmişdirsə, mən nəyə görə cəhənnəmə gedirəm? Onda günahım nədir? Nəyə görə qiyamətdə mən sorğu-suala çəkilirəm? Başa düşürüm, bu, ümumiyyətlə, dinin bütün anlayışları ilə ziddiyyət təşkil edir. Yəni, alın yazısı mövzusu birbaşa haqq hesab mövzusu ilə ziddiyyət təşkil edir. Qiyamət məhkəməsinin qurulma mövzusu ilə ziddiyyət təşkil edir. Allahın ədalətli olmaq sifəti ilə ziddiyyət təşkil edir. Rəhman rəhim sifətləri ilə ziddiyyət təşkil edir. Ümumiyyətlə, bunlar hamısı sanki bir oyuna bənziyir. Qurani kərimin göndərilməsinin, müqəddəs kitabların nazil olunması prinsipi ilə ziddiyyət təşkil edir. Əgər mənim üçün bir rol təyin olunubsa, bu qədər peyğəmbərlər nəyə görə gəlir? İnsanları niyə doğru yola dəvət edirlər? Deməli, pis yolun müqabilində bir doğru yol var və mən də ya doğru yolu seçməliyəm, ya da pis yolu. Dəvət varsa, deməli, məndə iradəm də var, müstəqil olaraq seçim ixtiyarım da var və taley deyilən bir şey də yoxdur. Çünki olsaydı, peyğəmbərlər gəlməzdi. O zaman yaşadığımız hər bir hadisə, başımıza gələn hər bir olay nəyin nəticəsidir? Biz dini mətnlərə baxanda, Quran-ı Kərim ayələrini biz, təfsirinə biz müraciət edəndə, baxıb görürük ki, insanın həyatının bir hissəsi var ki, bu, onun iradəsindən kənardadır. Ora müdaxilə eləyə bilmir. Belə sahədə var. Buna nələr aiddir? Məsələn, bəzi xəstəliklər, insanın hansı məkanda dünyaya gəlməsi, kiminsə övladı olması, əcəl mövzuları, bizim taleyimizdə baş verən gözlənilməz və bizim iradəmizdən asılı olmayan hadisələr. Neçə il yaşayacağımız da bizdən asılı deyil? Orada iki mövzu var. Əcəl mövzusu iki tərəflidir. Bir hissəsi bizim əlimizdədir, bir hissəsi bizim əlimizdə deyil. Qurani kərimdə əcəlin iki hissəyə bölünür. Əlimizdə olmayan hissə hansıdır? Əlimizdə olmayan hissə bundan ibarətdir ki, dünyaya gələn hər hansı bir insan bir zaman dünyadan köçəcək. Nə qədər yaxşı işlər görsə də ömrünü əbədiyyən bu uzada bilmir. O vaxtı biz heç bir zaman dəyişə bilmirik. O əcəl gələndə nə bir an tezləşdirmək olur, nə də uzatmaq olur. Bəli, Quran-ı Kərim buna toxunur. Yaxşı, əcəlin hansı hissəsi bizim əlimizdədir?
dəyişilən əcəl deyilən bir anlayış var. Yəni insan müəyyən yaxşı işlər görməklə ömrünü uzada bilər və bəzi pis işlər görməklə ömrünü qısalda da bilər. Bu Qurani kərimin toxunduğu bir mövzudur. Belə bir hədis də var, deyir ki, günahları səbəbiylə ölən insanların sayı əcəli ilə ölən insanların sayından qat-qat çoxdur. Yəni bir çox insanlar var ki, bunlar əgər günah etməsəydi, təbii axarı ilə daha çox yaşayardılar. Etdiyi günahlar bunların ömrünü qısaltdı. Sonra deyir, yaxşı işlər səbəbiylə uzun yaşayan insanların sayı təbii halda yaşayan insanların sayından qat-qat çoxdur. Yəni bir qrup insanlar da var. Bunlar etdiyi yaxşı işlərlə ömürlərini uzadırlar. Deməli, əməllərimiz həyatımıza təsir edir. Mənəvi həyat tərzi də bir o qədər mənim ömrümə təsir edir. Bəs bəlalar və xəstəliklər necə? Bu artıq ikinci məsələdir. O işlərdir ki, mən o mövzularda bəzən olur ki, müəyyən işlər görməklə bəzi faktorların qabağını ala bilmirəm. Və bunlar dəyişməz təqdirlərdir. Buna nə aiddir? Hansı bir ölkədə baş verən bir, məsələn, zəlzələlər, təbii fəlakətlər, bəzən müharibələr. İnsanlar nə qədər edirlər, müharibənin qabağını ala bilmirlər. Yəni, bu amillər, bu faktorlar insanların həyatında baş verən, cərəyən edən dəyişməz işlərdir. Yaxşı, bu dəyişməz işlər nəyə görə baş verir? Burada insanların bir-birləri ilə sınanmasıdır, burada insanların mənəvi təkamülüdür. Bəzən hansı bir çətinliyi ilə qarşılaşırsan, bu çətinliyi sənə səbr etməyi öyrədir. Bəzən bir problemlə üzləşirsən, bu problem sənin həyat tərzivi dəyişir, sənin düşüncəvi dəyişir. Səni daha mənən güclü edir, səni düşüncə cəhətindən daha da təkmilləşdirir. Bəzən məsuliyyətsizlikdən yaşadığımız hadisələr olur. Misal üçün, kimsə yolu keçəndə diqqətsizlik eləyir, yaxud zamanında həkim müayinəsinə getmir və bu kimi başqa məsuliyyətsiz davranışların nəticəsində biz zərər çəkirik. Bu halda da insanlar Allahı günahlandırır, əstəğfurullah. Yəni deyirlər ki, alın yazısı idi, başına bu hadisə gəldi. Əgər bir adam yolu keçəndə piyada keçidindən keçmirsə, təhlükəli bir yerdən keçirsə və nəticədə qəza ilə hər hansı bir xəsarət alırsa, burada alın yazısının, yaxud ilahi təqdirin, yaxud Allahın yazısının bir təsiri rolu varmı? Hədislərin birində qəza və qədərdən söhbət düşür. Bu mövzular əslində qəza və qədər bəhslərində də izah olunur. Sual verilir ki, bəs qəza nədir, qədər nədir? Bunu anlamaq istəyirlər. İmam cavab verir ki, deyir, bu sistem əslində iki anlayış üzərində qurulub. Bir qəzadır, bir qədərdir. Qəza o işlərdir ki, o səndən asılı deyil. Qədər o işlərdir, o səndən asılıdır. Deyir, yaxşı, qədər nədir, məndən asılı olan işlər? Deyir, bu sənin işlərindir. Pis insan olmaq, yaxşı insan olmaq. Xeyrxax olmaq və yaxud da xeyir insanlara verməmək. Siz demişkən, yolu düzgün qayda ilə keçim, yoxsa qayda ilə keçməyim. Və bütün bu işlər mənim əlimdədir, mənim iradəmdən asılıdır. Burada deyir, sən məsuliyyət daşıyırsan. Bir qrup işlər var ki, bu sənin iradəndən kənarda olan işlərdir. Biz də bunlara deyirik qəza. Yəni, qəza o işlərdir ki, bu sənin işlər və əməllərin bağlı deyil. Bunu birbaşa Allah-u Teala hansı bir hikməti əsasında, elmi əsasında bizə olan faydasını nəzər alaraq bəzi işləri təqdir edər. Biz istədik, istəmədik, o işlər baş verəcək. Bax, sizin dediyiniz işlər, bunlar aiddir qədər bölməsinə. Yəni, orada birbaşa insanın özü məsuliyyət daşıyır. Əgər biri həyatını düzgün qurmuyub, tənbəlliyə görə və yaxud da ki, hansısa bir bunun səhlənkarçılığına görə bir problemlə üzləşirsə, yolu düzgün keçmir və nəticədə bunun maşın vurur, qəzaya uğurur. Burada təbii ki, özü günahkardır və bunu Allahın üzərinə yıxa bilməz. İnsanlarda belə bir tendensiya var. Etdiyimiz qüsurlarda kimisə günahkar çıxartmaq. Bəzən əlimizin altına hansısa yaxın bir adamımız düşür, deyirik ki, günahkar budur. Bəzən işdə hansısa bir şəxs olur, deyirik ki, mənim uğur qazanmağımın qabağında problem budur. Bu olmasaydı, mən irəli gedərdim. Bəzən cəmiyyəti ittiham edirik, bəzən də əlimiz heç bir şeyə çatmır, burada Allahı günahkar çıxardırıq. Niyə bəhanə axtarır insan? İnsan özünün məsuliyyətsiz olduğunu etiraf edə bilmir. Məsuliyyəti üzərindən atmaq üçün. Üzərindən atmaqsa, yəni heç kəs istəmir ki, özünü qüsurlu bilsin, özünü tənbəl bilsin, özünü səriştəsiz bilsin. Nəyə görə kimsə uğur qazandı, mən qazanmadım? Nəyə görə onun həyatı yaxşı oldu, mənim həyatım yaxşı olmadım? Burada qəbul etmək ki, bu mənim özümdən asılıdır. Nəyə görə biri yaxşı insandır, biri xeyrxax insandır, biri inancılı, əməli salih biridir? Mən isə o cür deyiləm.
Axı burada o cür olmaq üçün bu zəhmət tələb edir. O cür olmaq üçün gərək sən həyat tərzini dəyişəsən, öyrəşdiyin pis vərdişlərdən qurtulasan. Bu da insan üçün çox vaxt ağır gəlir. Bəs sınaq deyilən bir anlayış da var. Bəzən kimsə başına bir iş gələndə, misal üçün xəstəliyə tutulanda ya övladının başına bir iş gələndə deyirlər ki, bu Allahın sınağıdır. Allah sınamaq üçün bu bəlanı göndərir. İnsan yaradılışının qayəsi, hədəfi bir sözlə desək, səadətli olmaqdır. Yəni, məsələn, ibadətlərdir, yaxşı insan olmaqdır, qanuna bağlı. Bütün bunların hamısı əslində bir işə xidmət edir. İnsanın səadətli olmaq üçün. Yəni, insan niyə yaradılıb? Bir kəlmə ilə xoşbəxt olmaq üçün. Ahirətdə vəd olunan bütün o ilahi vədlər də əslində o səadətin tamamıdır, davamıdır. Yəni, dünyada da insan səadətli olmalıdır, ahirətdə də səadətli olmalıdır. Baxın, o səadətə çatmaq üçün insanlar müəyyən bir yaradılış mərhələlərini keçməlidirlər. Yəni, rahatlıqla səadətə çatmaq olmaz. Müəyyən bir sınaqlar, müəyyən bir mərhələləri insan ötməlidir. O mərhələlər, biz ona deyirik, dünya mərhələsi, sınaq aləmi və yaxud da ki, orta aləmdir bu. Çünki bundan sonra bizim bir hədəfimiz olan aləm var ki, ora gedəcək. Sınaq olmasa, insanın o səadətə çatmağı qeyri-mümkündür. Mümkün deyil ki, insan sınaqla qarşılaşmadan, problemlərlə üzləşmədən daxilində olan potensiallar üzə çıxsın. Və digər tərəfdən, yaxşı və pisi biz necə ayıraq? İlahi sistemdə. Verim, yəni, bu mövzudan uzaqlaşmamaq üçün, Rövşən müəllim, nə görə deyirəm? Siz qeyd etdiniz ki, yaşadığımız həyat alın yazısı deyil. Yəni, insan əvvəlcədən Allahın proqramlaşdırdığı bir həyatı yaşamır. Hər kəs öz əməlinin nəticəsini görür, elə deyilmi? Bəs əgər sınaqlar varsa, Allah bizi sınamaq üçün bir bəla göndərirsə, misal üçün bir məşəqqət yaşayırıqsa, bir xəstəlikdirsə, bir can itkisidirsə, mal itkisidirsə, misal üçün, bu zaman axı bu bizim əməlimizdən asılı olmur? Bu sınaqlar, belə deyim də, əslində... Bu alın ya sınamı daxil olur o zaman, yo, yoxsa necə? Ümumiyyətlə, sınaq hansı kateqoriyadan baxırıq? Qarşımıza çıxan bəzi hadisələr bu bizim əməllərimizlə bağlıdır. Məsələn, bir insan orta məktəbi yaxşı oxumayıb, universitetə qəbul olmayıb, nəticədə də sosial fəaliyyəti aşağı dərəcədə olub və müəyyən çətinliklərlə qarşılaşır. Düzdür, bu insanın qabağına çıxan problemləri biz alın yazısı ilə təqdirlə əlaqələndirə bilmərik. Çünki bunun səbəbi bu insanın təhsil almamağı, elmə biganı olmağıdır. Düzdür, və yaxud da başqa hansı bir insanı götürür, bu narkotik maddələrdən istifadə edir, pis vərdişlərə qurşanıb, müəyyən bir vaxtdan sonra bu pis vərdişlərdən ayrıla bilmir. Nəticədə həyatı çox bərbad və faciəvi bir şəkildə sonlanır. Yaxud sigaret çəkir, sonda ağciyər xərçənginlə üzləşir. Bu alın yazısı ilə qətiyyən əlaqəsi yoxdur. Bu birbaşa mənim etdiyim çirkin əməllərin təbii nəticəsidir. Təbii nəticədir. Bunu heç Allah Taala da insanın qabağına çıxartmadı. Yəni, mənim əməllərim bu problemləri mənimlə üzləşdirdi. Bir qrup əməllər var ki, onlar məndən asıl deyil. Məsələn, müharibələr. Müharibədə dinc əhalinin hansı günahı var? Və yaxud da o atılan bombalarda, və yaxud da ki, o hansı qətillərdə, və yaxud da bir ölkə müharibə nəticəsində çox belə acınacaqlı bir vəziyyətə düşür. Dinc əhalinin nə günahı var? Heç əməllərinin də bəzən nəticəsi də deyil. Çünki əhalinin bir çoxu günahsızdır və onların özləri də yaxşı əməl sahibləri də ola bilərlər. Ateistlərin çox tez-tez yazdıqları bir məqam var. Onların səhifələri var. Zaman-zaman səhifələrinə də baxıram. İddialar maraqlı gəlir. Misal üçün, Afrikada, Somalidə acından ölən uşaqların fotosunu paylaşırlar. Yaxud təbii fəlakət nəticəsində ölən uşaqların fotosunu paylaşırlar. Və yazırlar ki, sizin Allahınız bu qədər mərhəmətlidirsə, niyə yeryüzündə bu qədər ölümlər baş verir? Yəni, misal üçün, yetkinlik yaşına çatmayan bir uşağın başına gələn hadisələr nə qədər ondan asılı ola bilər ki? Bunu necə izah edirlər? Bir sadə bir misal çəkim. Bəzi işlər var ki, onu birbaşa Allah Taala yaradır. Düzdür. Məsələn, Allah Taala günəşi yaradır. Birbaşa yaradır. Allah Taala yer kürəsini yaradır. Yer kürəsinin üzərində olan bir ağacı yaradır. Düzdür. Bu üç elementin birbaşa Allahın iradəsi ilə bağlı olduğu halda bu üç elementin birləşməsindən çıxan kölgə var. Bu kölgəni Allah Taala birbaşa yaratdı, yoxsa vasitə ilə yaratdı? Vasitə ilə. Yəni kölgəni birbaşa dördüncü element kimi yaradıb bunları bitişdirmədi. Üç element yaratdı, günəş çıxdı, yer kürəsinin üzərində olan ağacın üzərinə işıq şüaları düşdü və nəticədə kölgə yarandı. Kölgəni də biz deyirik Allah yaratdı. Ancaq bunun yaradılışı ağacın, günəşin, yerin yaradılışına fərqlidir, onları birbaşa yaratdı. Allah Taala yer kürəsini yaradıb,
insanları yaradıb, bunlara iradə azadlığı verib, ağıl verib, şuur verib. Nəticədə bir qrup insanlar özlərinin əlində olan nemətlə qani olmayıblar. Deyiblər ki, mən başqasının əlində olan tikəyə də gözümü dikəcəm, onu da onun əlindən alacağam. Və hücum edirlər, onun torpağını alırlar. Nəticədə günahsız insanları qətlə yetirirlər, nə qədər insanlar da ac qalır. Bax, bu fəsad eyni həmin kölgə kimi bir şeydir. Başa düşürsünüz? Burada biz deyə bilmərik ki, məni Allah öldürdü, bu bombanı Allah atdı. Bunu atan insandır. Bu hücumu edən də şüurlu iradə azadlığı olan insandır. Biz Allah təala o vaxt bunun qabağını alardı ki, iradəni bizdən götürərdi. Biz olardıq bir robot, biz olardıq bir ağac, bir bitki, bir proqram olardı, o proqramla inkişaf elərdi. Onda dünyada nə aclıq olacaqdı? Nə müharibə olacaqdı, heç bir şey olmayacaqdı. Ancaq onda da insan insan olmayacaqdı. Biz onda olacaqdıq daş, biz olacaqdıq hansısa onda da ahirətin, cənnət, cəhənnəmin onda mənası olmayacaqdı. Başa düşürsünüz? Yəni, ahirət əgər varsa, insan ən şərəfli varlıqdırsa, ağıllı, şuurlu, iradə azadlığı olan bir varlıqdırsa, müharibə olmalıdır. İblis də olmalıdır, şeytan da olmalıdır, yaxşı insan da olmalıdır. Bu, təbii olaraq, bu yaradılışın bir hissəsidir, eyni kölgə kimi. Allah təala onları dəstəkləmir. Allah təala istəmir müharibə olsun. Ancaq bunun qabağını gəlib ala bilməz. Yəni biri-birini öldürürsə, güllə atırsa, Allah təala elə-elə bilməz ki, güllə gəlsin, ona dəysin və ona heç nə olmasın. Başa düşürsünüz, bu artıq fantastik kinolardakı bir şey olardı. Yer kürəsi varsa, dünya varsa, iradə azadlığı varsa, sınaq varsa, təbii olaraq mən iki yoldan birini seçirəmsə, biri yaxşı yolu seçəndə, biri pis yolu seçəcək. Biri sülh yolunu seçəndə, o biri müharibə yolunu seçəcək. Başa düşürsün, bu eyni kölgə kimidir. Günəş çıxır, o kölgə təbii olaraq yaranır. Yoxsa cəza və mükafat nəyə lazım olar? Onda bunların da mənası olmayacaqdır. Gəldiyinizə görə təşəkkür edirəm, çox sağ olun. Əziz tamaşaçılar, sizinlə də sağollaşırıq. Bir həftə sonra yenidən sizin görüşünüzdə gələcəyik. Allah amanında olun, Allahın sevgisi və mərhəməti hər zaman üzərinizdə olsun.